olmuşam ki panca artıq gəlir bəsit. Cin talpan kömək olmaz yalvarsam məcid. Qırağa tulla varsa əgər bir neçə qram olmaz kilo ilə gerayim bariqa üzdə şiram. Şiram qol qılça hələ bir dolmursuz. Özünüzü soxun bütün gözlərə siz doymursuz. Cin əldə sınır burnum qandı indi. Gəl otur oğlan kimi burada kimir banda indi. Bu disim deyir fərdi düşmənim neçə nəfərdi. Bərdədən Bakıya gəlib çıxsan üzünə tüpürərim. Dalınsa gemaroy elə hərəkət eləmə. Bir də yıx bütün talıbanı anar tək gələr bir də.